Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız politoloq Qabil Hüseynlidir. Biz onunla referenduma hazırlıqlardan və ölkənin siyasi durumundan danışacağıq. Hoş gəlmişsiniz Qabil bəy. Xoş vaxtınız olsun. Əvvəlcə soruşaq ki, referenduma hazırlıqları necə qiymətləndirirsiniz? İqtidar və müxalifət düşərgəsində hazırlıqlar adekvatdırmı? Əvvəla referenduma hazırlıq sakit bir tonda gedir. Referenduma hazırlığı hiss edən də var, hiss etməyən də var. Bu prosesdə fəal iştirak edən də var, pasiv iştirak edən də var. Müxalifət cəbhəsi ilə iqtidar cəbhəsinin bu məsələyə hazırlıqlarını adekvat hesab etmək olmaz. Müxalifətin bir qismi boykot taktikasını irəli sürür və bununla da işlərini bitmiş hesab edir. Başqa birisi təşviqat kampaniyasına qarışmasa da mən müsavatla Milli Şuranı nəzərdə tuturam, AXCP-ni nəzərdə tuturam. Bunlar da miting taktikasından istifadə etmək istəyirlər, mitinglər keçirmək istəyirlər. Yəqin belə görünür ki, onların məqsədi referendumdakı qaldırılan və xalqın səs verməsinə təqdim edilən bəzi müddəalara qarşı fikirlərinin olması ilə bağlıdır. İndi baxaq görək onların mitinglərində hansı fikirlər səslənəcək. Bir sözlə, dünəndən təşviqat kampaniyasına start verilibdir. Artıq televiziyada bu kampaniyaya gedir, radiolarda gedir. İndi iqtidarın hazırladığı təşviqat qrupları rayonlara gedir, rayonlarda təşviqat işlərini aparırlar və s. və s. Və belə görünür ki, təşviqat işləri qənaətbəxş səviyyədə aparılır. Bəs referendumda müzakirəyə çıxarılacaq məsələlə yəqin ki, tanışsınız. Konstitusiyaya o gözlənilən dəyişiklikləri necə qiymətləndirmək olar? Sizcə, hansı zərurətdən meydana gəlmiş həmin dəyişikliklər? Mən belə deyək, hüquqşünas kimi bunu ətraflı təhlil etməmişəm, amma bir politoloq kimi, siyasətşünas kimi belə hesab edirəm ki, ölkədə islahatlara ehtiyac var. İqtidar da belə hesab edir ki, aparılan konstitusiya islahatları ölkənin daha effektiv idarə edilməsinə yönəlibdir. Mən bir şeyi həqiqətən səmimi surətdə vurğulamaq istəyirəm ki, hakimiyyətdə paralelizm var. Hakimiyyət strukturlarının bir-birini təkrarlaması var. Onların aradan qaldırılmasına ehtiyac da var. İndi bu referendumda həmin paralelizm aradan qaldırılacaqsa və hakimiyyətin işləmə mexanizminin səmərəliliyi artırılacaqsa, bu əlbəttə çox xoş olardı, çünki ölkənin idarəçiliyində hələ də boşluqlar var, hələ də belə deyək, qanunların işləməsində müəyyən problemlər var və bax, bu nöqtəyi nəzərdən mən güman edirəm ki, keçirilən referendum ümumiyyətlə idarəçilik sistemindəki nöqsanları aradan qaldırmalıdır. Məsələn, Nazirlər Kabineti ləğv edilir, onsuz da Nazirlər Kabineti Prezident Aparatının bir hissəsi idi və Prezident Aparatının nəzarəti altında işləyirdi. İndi, deyəsən, Nazirlər Kabineti tamamilə Prezident Aparatı ilə birləşdirilir və vitse-prezident vəzifələri təsis edilir ki, bunlardan da birinci vitse-prezident əslində baş nazir funksiyasını yerinə yetirməlidir. Bax, belə olan tərzdə onsuz da bayaqdan Nazirlər Kabinetinin iclaslarına da prezident rəhbərliyi edirdi. Nazirlər Kabinetinin işi üçün də rəhbər göstərişləri prezident verirdi. Amma sadəcə olaraq bu dəfə Nazirlər Kabineti ilə prezident aparatının uyğun şöbələri haqqında paralelizm aradan qalxmalıdır və eyni zamanda vitse-prezidentlər icra hakimiyyətinin, yəni onsuz da prezident aparatı da icra hakimiyyətinin başı idi, bir qolu idi, aparıcı qolu idi. Nazirlər Kabineti də icra aparatının bir qolu idi, yarım qolu idi. İndi bunlar birləşdirilir vahid bir strukturda. Doğrudur, bu Amerikadakı
prezident üsul idarəsinə oxşardı, amma burada da bizdə Amerikada bir vitse prezident olur, amma burada bir neçə vitse prezidentin olması nəzərdə tutulur. Üstəlik də Amerikada prezidentin hakimiyyətini müəyyən qədər balanslaşdıran digər hakimiyyət strukturları var. Məsələn, Konqres var, Senat var və başqa strukturlar var. Düzdür, bizdə parlament var, amma parlamentin də belə deyək, səlahiyyətləri görək bu referendumdan sonra nə səviyyədə olacaq və s. Yəni, hakimiyyətin qolları arasındakı hakimiyyət bölgüsü məsələsi var. Onlar arasındakı balansın qorunub saxlanılması çox vacibdir və ümid edirəm ki, bu referendum hakimiyyətin bütün qolları, qanunverici, icra edici və məhkəmə hakimiyyəti arasındakı balansı qoruyub saxlaya biləcəkdir. Əksər ekspertlər bildirirlər ki, indiyə qədər referendumlar, keçirilən referendumlar, konstitusiyaya edilən dəyişikliklər dövlət başçısının hakimiyyətinin daha da möhkəmlənməsinə xidmət edib. Bu, nə dərəcədə qorxulu tendensiyadır? Ölkə müharibə aparan bir ölkədir, ərazisinin 20% işğal edilibdir. Bu nöqtəyi nəzərdən hakimiyyətin müəyyən qədər mərkəzləşdirilməsinə və bu hakimiyyətin başında duran adam, yəni prezident hakimiyyətinin güclü olmasına ehtiyac var. Əgər ölkədə işğal rejimi tamamilə aradan qalxsaydı və ölkə konstitusiyasında yazıldığı dünyavi, hüquqi, sosial dövlət quruculuğuna geçsəydi, onda bəli, sizin dediyiniz kimi hakimiyyətin səlahiyyətlər bölgüsünün düzgün aparılmasına ciddi ehtiyac yaranardı. Amma indi məsələn, hakimiyyət mənsubları da, bir çox ekspertlər də belə hesab edirlər ki, indiki müharibə şəraitində və da Dağlıq-Qarabağ probleminin tamamilə çözülmədiyi bir şəraitdə prezident hakimiyyətinin güclü olmasına ehtiyac var. Müxalifət miting qərarı verib gec də olsa, sizcə kütləvlik olacaq mı həmin mitinglərdə? Açıq deyim ki, cəmiyyətdə mən pasionarlıq hiss etmirəm. Çox pasivlik hiss edirəm. Xüsusən cəmiyyətin maarifçilik səviyyəsi, ondan sonrasında siyasi proseslərlə maraqlanma dərəcəsi çox aşağı səviyyədədir. Adamlar ölkədə baş verən hadisələr haqqında kifayət qədər ya məlumatlı deyirlər və yaxud da ki, həmin hadisələrə biganə yanaşırlar. Amma müxalifətin ən böyük problemi, mənim zənnimcə, xalqdan hakimiyyət və belə müxalifəti uzaqlaşdıran əsas səbəb, müxalifət liderlərinin öz xasiyyəti və xarakterləri ilə bağlıdır. Müxalifət liderləri həddindən artıq ambisiyalıdırlar. Onsuz da neçə illər keçibdə heç bir şey eləməyən müxalifət liderləri yenə həmin ambisiyaları qoruyub saxlamaqdadırlar. Heç kim heç kimi güzəştə getmək istəmir, siyasi inteqrasiyaya getmək istəmir, milli güc deyirlər, milli güc deyilən bir anlayış var. Milli gücü də ölkədə mövcud olan partiyaların siyasi inteqrasiyası hesabına yaratmaq olar. Amma bu milli gücün yaradılması istiqamətində nə bir ideya hazırlayırlar, nə heç olmasa bir-biri ilə bir məsləhətləşmələr keçirirlər, nə toplaşıb bir yığıncaq keçirirlər və hətta müxalifətin elə hissəsi var ki, bir-biri ilə salamlaşmır da. Və bu çox ürək ağrıdıcı bir şeydir və eyni zamanda bir-biri ilə münasibətlərində soyuqluq uzun illərdir ki, davam edir. Bir-birinin ünvanına da çox zaman həqiqətə uyğun gəlməyən sözlər deməkdən də çəkinmirlər. Mənim zənnimcə, müxalifət müxalifəti tənqid etməməlidir. Tənqid etməməlidir. Tənqid etsə də onu yalnız yaxşı istiqamətlərə yönləndirən tənqid etməlidir. Amma burada bunlar istədikləri vaxt bir-birinin ünvanına ən kəskin sözləri deməkdən çəkinmirlər. Və ona görə də xalqla müxalifətin arasında dərin bir uçurum yaranıbdır. Bu uçurumu keçə bilmirlər
xalqın içərisinə getmək lazımdır, xalqla təmas qurmaq lazımdır. Ondan sonrasına müəyyən hərəkətlərlə xalqı özünə tərəf çəkməyi bacarmaq lazımdır. Düzdür, bizim xalq elədir ki, birdən uyanır, birdən yatır, o cəhətdə demək lazımdır. Amma hər halda müxalifət missiyasını seçən adam gərək gözünün altına hər şey alsın da, indi iş belə gətiribdir, biz də müxalifət olmuşuq və cəsarətli olsun ondan sonrasına. Mümkün qədər insanlarla tolerant münasibətlər qurmağı bacarsınlar, yəni ətrafına adam toplamağı bacarsınlar. Qabil bəy, Türkiyədə baş verən hadisələrdən dolayı Azərbaycanda bir narahatlıq var. Həbslər də həyata keçirilir. Sizcə bu FETÖ adlanan qruplaşma müxalifətdə özünə dayaqlar yığa bilərmi? Valla, mən bu FETÖ deyilən anlayış, Fətullah Gülənin dəstəsi deyilən anlayış vaxtı ilə mən Türkiyədə də bir müddət yaşamışam. Bu zaman bu Fətullah Gülənlə Erdoğan sarmaş dolaş idilər. Mən Türkiyədə olduğum müddətdə Erdoğan həbsdə idi. O zaman Fətullah Gülənin adamları qapı-qapı düşüb, o həbsdə olduğu zaman deputatlığa namizədini vermişdi. Onu, belə deyək, deputat seçilməsi üçün səs toplayırdılar. Səs də topladılar və həbsdə olan Erdoğanı deputat seçdilər. Daha sonra partiyanın içərisində partiyanın sədri Abdullah Gül idi, həm də baş nazir idi. Yenə də bu gülənçilərin köməyi ilə Abdullah Gülü partiyanın sədirliyindən, belə deyək, onların dili ilə desək, ikna edərək, inandıraraq istifa verməyə və baş nazirlikdən istifa verməyə məcbur edədilər və Erdoğanın baş naziri gətirdilər. Düzdə Abdullah Gül də Xarici İşlər naziri oldu və s. və s. Sonra bunlar birlikdə hakimiyyət qurdular. Yəni, Fətullah Gülənçilərlə AK Partinin arasında o zaman bir bərabərlik işarəsi var idi. İndi sonradan araları dəydi. Nəyin üstündə dəydi? İndi, məsələn, güya bunlar hakimiyyətin içərisində paralel strukturlar yaradırlarmış, hakimiyyətə ələ keçirmək istəyirlərmiş və s. və s. Və mən çox təəccüblənirəm. Məsələn, bir fakt gətirmək istəyirəm ki, hələ hərbi çevrilişə cəhddən əvvəl bir dəfə güvənçilərə qarşı böyük bir repressiv addımlar atdılar. Bir gündə 81 vilayət var Türkiyədə. 81 vilayətin polis rəisini dəyişdilər. Yaxşı, bu AK Parti haraya baxırdı ki, 81 vilayətdə bütün polis rəisçiləri Abdullah Gülənin adamları olur. Bunun sonrasında baş nazir çıxış eləyərək bildirir ki, ordunun 80%-i gülənçilərdən ibarətdir. Heç belə ifadəni işlətməyə məncə yer yoxdur. Bu, adama deyərlər ki, bunların ordunun 80%-i gülənçilərdən ibarətdirsə, deməli, halinin də 80%-i gülənçilərdən ibarətdir. Və bunu hesablayanda səs vermə filan-filan, bu çox özünü tənqid edən, hətta özünü ifşa edən nəticələri gəlir, çıxara bilər axı. Belə ifadələrin işlədilməsini mən məqbul hesab etmirəm və indi də ağına bozuna baxmadan adamları işdən çıxardılar ki, bu gülənçidir, bu nəvdim, fetoçudur, bu nəçidir. Azərbaycana hansı təsirlər olacaq? Azərbaycanda da ondan dolayı həbslər var. Yəni, Azərbaycanda həmin dəstə müxalifətdə özünə dayaq yığa bilərmi? Azərbaycan müxalifətində? Azərbaycan müxalifətində onlar gülənçilərin olacağı faktına mən inanmıram. Niyə inanmıram? Ona görə ki, Azərbaycana onlar yalnız məktəblər gətiriblər, ondan sonrasına bir dənə universitet gətirmişdilər. Bir də iş adamlardır ki, tikinti ilə, zadla, belə işlərlə məşğul oldular. İndi onlara qarşı da Azərbaycan hökuməti çox cəsarətli və hər tərəfli mübarizə aparır. Demək, onları hələ lap bundan əvvəl
bir prezident aparatının bir neçə işçisini, hətta bir komitə sədrini işdən uzaqlaşdırdılar. Gülənçal altında. İndi bugün müxalifətin sıralarında mən inanmıram, Fətullah Gülən dindar bir adamdır. Dini hökumət qurmaq istəyən bir adamdır. Və Fətullah Gülənin baxışları ümumiyyətlə dünyəvilikdən uzaq. Ondan sonrasına Azərbaycan cəmiyyəti üçün xeyir gətirməz, yaramaz bir ideologiyadır. Əgər hər hansı bir müxalifət, özü də demokratik müxalifət, Fətullah Gülənin dindar, ondan sonrasına, şəriət qanunlarına əsaslanan ideologiyasına tapınıb, sığınıb Azərbaycan cəmiyyətinə bunu gətirmək istəyirsə, bu müxalifətin cəmiyyətdə heç bir yeri ola bilməz və onları xalqın özü kürüyüb Xəzərdənlərinə tökə bilər. Buna görə də hər bir müxalifət partiyasının proqramında bəlli müddəalar var, ideoloji müddəalar var. Əgər kimlərsə o ideoloji müddəalardan kənara çıxıb Fətullah Gülənin şəriətə, ondan sonrasına fundamental islamizmə əsaslanan ideyalarına doğru yön alıbsa, mənimcə onlar cəzalandırılmağa layiqdir. Amma mən belə bir halın olacağı faktda inanmamışam, rastlaşmamışam və Azərbaycan cəmiyyəti qərblə inteqrasiya xəttini tutub, üzünü qərbə çöndərib, qərb dəyərlərinə, demokratik dəyərlərinə, siyasi pluralizm mənələrinə üzünü tutubsa, bunun Fətullah Gülənlə götürə biləcək heç nəyə yoxdur. Qərbdən söz düşmüşkən bu referendum məsələsinə qərbdən də ciddi bir reaksiya olmadı. Səbəb nə idi? Qərb hələ referendumun nəticələrini gözləyir və eyni zamanda referendumun necə keçəcəyini gözləyir. Müəyyən müşahidəçilərin göndəriləcəyi də istisna deyil. Çünki Avropa Şurası əməkdaşlıq etmək haqqında fikrini bildiribdir. Və bir də referendumdan sonra əldə ediləcək nəticələrin praktikada necə reallaşdırılacağına, yəni bu yeni qurulacaq idarəçilik sisteminin nə qədər səmərəli işləyəcəyinə diqqət yetirdikdən sonra Azərbaycanla münasibətlərə diqqət yetirəcəklər. Ümumiyyətlə, qərb hələ ki, Azərbaycanda daha çox iqtisadi maraqlarına diqqət yetirir. Bunu bir açıq surətdə etiraf etmək lazımdır. Və qərbi daha çox maraqlandıran neftdir, qazdır, ondan sonrasına buradan keçən dəmir yollarıdır, ondan sonrasına quru yollarıdır. Ümumiyyətlə, ölkəmizin geostrateji əhəmiyyəti qərbi daha çox maraqlandırır. Nəinki burada mövcud olan siyasi idarəçilik sistemləri. Və qərb bunu dəfələrlə sübut edib ki, o iqtisadi maraqlarını buradakı siyasi maraqlardan üstün tutur. Baxaq görək, gələcəkdə referendumun nəticələri praktikada necə reallaşdırılacaq və qərb də bunu necə qarşılayacaq? Son olaraq soruşum. Referendumdan sonra ölkə siyasətində, ölkədə hansı dəyişikliklər gözləyirsiniz? Məsələn, bəzi ekspertlər bildirirlər ki, ehtimal edirlər ki, ciddi həbslər olacaq, represiyalar olacaq. Sizin ehtimallarınız nədir? Mən represiyaların olacağına inanmıram. Represiyaları əsaslandırmaq lazımdır. Represiyalar dünya ilə əlaqələri körləyə bilər. Represiyalara və öz əsasız represiyalardan söhbət gedir. Və ümumiyyətlə, represiya sözünün işlədilməsini mən tərəfdar deyiləm. 21-ci əsrdə nə represiya? 21-ci əsrdə ayrıca konkret cinayət törədilmiş adamın həbsi ola bilər. Amma bütövlükdə cəmiyyətin müəyyən hissəsinə qarşı cəza tədbirləri həyata keçirmək mümkün olmaz. Bu, Azərbaycan üçün ziyanlı nəticələrə gəlib çıxara bilər və Azərbaycanın təklənməsinə gətirib çıxara bilər və ona görə əksinə mən referendumdan sonra Azərbaycanda qanunçuluğun daha da möhkəmlənməsinə, idarəçilikdə olan boşluqların yerinin doldurulmasına və
belə deyək ki, zəhmətkeş insanın, ondan sonrasında Azərbaycan vətəndaşının şikayət və sözünün daha yaxından eşidiləcəyinə inamım böyükdür. Çünki idarəçilik təkmilləşəcəksə, ondan sonra zəhmətkeşlərin səsinə, insanların səsinə daha diqqətlə qulaq asılacaqsa, onun məmur öz başınalığına imkan verilməyəcəksə, bu deməli insanların vəziyyətinin yaxşılaşmasına gətirib çıxara bilər. Biz belə bir idarəçiliyi arzuluyuruq və Azərbaycan xalqının hər birdə istəyir ki, ölkədə belə bir sistem qurulsun. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Çox sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız tanınmış politoloq Qabil Hüseynli idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.